Ermənistan azərbaycanlı məcburi köçkünlərə kompensasiya ödəməli olacaq. Söhbət Avropa İnsan Hakları Məhkəməsinin Çırağov və başqaları Ermənistana qarşı işi üzrə qərarından gedir. 2005-ci ildə Avropa Məhkəməsinə müraciət edən 6 nəfər Laçın rayon sakini zorla evlərindən qovulduqlarını, ermənilərin mülkiyyətlərini ələ keçirdiyini bildiriblər. Laçın rayonu erməni silahlı qüvvələri tərəfindən 1992-ci ilin mayında işğal edilib. Avropa Məhkəməsinin dekabrın 12-sində çıxardığı qərara görə indi Ermənistan hökuməti Laçına qayıdıb öz ev eşiyinə sahib ola bilməyən bu sakinlərə kompensasiya ödəməlidir. Maddi və mənəvi ziyan üçün şikayətçilərin hər birinə 5000 avro ödənməlidir. Bu prosesin aparılması üçün ümumi xərclərə görə də ziyan çəkənlərə 28642 funt sterling verilməlidir. Ermənistana qarşı şikayətçi olan 6 nəfərdən biri Fəxrəddin Paşayev Avropa Məhkəməsinin qərarından narazıdır. Bizim mənəvi ziyanın hesablanmasını biz vəkillərimizə həvalə etmişdik. Vəkillərimiz də London Demokratik Progress İnstitutunun işçiləridir. O institutdur bizim hüquqlarımızı müdafiə edən. Vəkillərimiz bizə dəymiş mənəvi ziyanı 50.000 euro qiymətləndirmişdilər. Bizim də çox əsaslandırılmış şəkildə dəymiş maddi ziyanı sübutlarla, faktlarla biz hər birimiz üçün haradasa 2 milyon civarında biz maddi ziyan hesablamışdıq. Bunun müqabilində cəmi cümlətanı bizə 5000 euro hansı əsasındandır, hansı hesabatındandır bu bizə aydın deyil. Fəxrəddin Paşayev deyir ki, Avropa Məhkəməsindən işə yenidən baxmalarını istəyəcəklər. Bu işdə hökumətdən də yardım istəyirlər. Hələ rəsmi Bakı Məhkəmənin bu qərarına münasibət bildirməyib. Avropa İnsan Hakları Məhkəməsinin eyni gündə, dekabrın 12-sində çıxardığı başqa bir qərara görə isə Azərbaycan hökuməti də Ermənistandan olan qaçqına, Minas Sarkisyana təzminat ödəməlidir. O iddia edib ki, Dağlı Qarabağ münaqişəsi başlayanda Azərbaycanın o vaxt Şamiyan adı ilə tanınan Göranboy rayonundakı evini tərk etməli olub. İndi mülkiyyətindən yararlana bilməyən Sarkisyana da Azərbaycan hökuməti 5000 avro təzminat və ayrıca da məhkəmə xərclərini ödəməlidir.